Aleyküm, hardayam? Qobul Lökbatan yolundayam. Bir dənə paket kupçalı. Evin də kupçası var, torpağın da kupçası var. Şotklər, qaz, su, işıq, yəni hamısı var. Üstü paketdir. Yeri çox gözəl yerdə, sıx yaşayışın içindədir. Hər yanı yaşayışdır. Tam sənədli ev istəyənlər üçün, ipotekaya yararlı ev istəyənlər üçün ideal variantdır. Həyətinə bax, çox genişdir. Maşın, iki maşın rahatlıqdan daxil olur. Evin içərisi ilə tanış olaq. Yəni qiyməti məncə əladır. Baxın, mətbəx mebeli evin içərisində nə qalacaq? Kombi xəttləri atılıb, mətbəxdə də genişdir. Qiyməti yaxşıdır, evin özü məncə çox yaxşıdır, səliqəli evdir. İstəsən zal buranı da eləyə bilərsən. Bunlar yataq otaq eləyiblər, zalı ora eləyiblər. Sən necə proyekt istəsən eləyə bilərsən. Yəni, görürsən də ölçülər istəyə uyğun bütün əşyalar da qala bilər, puluna minnət deyir. Yəni, burada da bir dənə zalıdır. Buranı istəsən yatağı hansın, necə ürəyin istəyir eləyə bilərsən. Baxın, pəncərələrin qabağı boşdur. Qiyməti haqqında məlumat verim. Qiyməti 49.800 manat. 49.800 manat. İnşallah gəl, dayısının yiyəsi ilə danışarsan. Yəni, burada da bir dənə yataq otağıdır. Bunun da ölçüsü normaldır. Qiymətinə görə dəyər qiymətli, sənədli sübutludur. Yəni, bir-iki gündə sənədli evə görə dəyər qiymətli və hazır yaşayışlıdır. Aksesuarlar hamısı qaydasındadır. Yəni, kim də evini satırsa, Qobul, Lökbatan, Hökməli, Xırdalan, Masazır, yəni yerin fərqi yoxdur. Yaxşı evdirsə, düşmə variantdırsa, yəni satılası evdirsə, bir gün, iki günə satırıq. Heç onun üçün əlavə ödəniş də tələb eləmirik çəkiliş üçün. Əlaqə saxlayın, yoluna qoyun, hər qiymətə əldə evlər var. Sağ olun.